Mən Kemal, bu gün sizə Akunadi həm göstərəcəm. Bu açdı. Burada ilk öncə Minecraft lebası var. Burada bir adam var. Əlində də bir çubuq. Çubuq nə deyim bunu? Taxım. Belə göstərim bunları. Özüm qurmuşam. Altda belədir. Bəli dostlar, indi isə keçək digər hədiyəmizə. Digər hədiyəmiz isə ilk roletdir. Bu bir oyundur. Bunun çarxı var. Biz çarxı düşürük. Hansı bölməyə düşsə ona əməl edirik. Burada isə yumurtalar var. Yumurtanın yarısında olur, yarısında olmur. Belə bir oyundur. Bunun videosunu da çəkəcəyəm. Nəsə, indi səkəcək digər ədəmizə. Bu da digər ədəmiz idi dostlar. Belə şeydir, hamısından ayrı-ayrı səslər çıxırlar. Şimdi bunların ikisindən həzimlər eyni olduğuna görə eyni çıxır məsələn. Bundan belə cızı səs çıxır. İndi mən nəsə salam belə, nəsə alam. İndi səkəcək digər ədəmcə. Digər ədəmiz isə dostlar, stres çarxıdır. Belə bir stres çarxıdır. 5 xətli. Baxın. Gözəl bir stres çarxıdır. Nəsə. İndi çəkəcək digər ədəmcə. Sonuncu göstərəcəm hədiyəsə budur. Bəli dostlar, budur hədiyə. Belə bir maskadır. Nəsə, bu videomuzun bu qədər qəşəng hədiyələr göstərdim. Daha çox videolar istəyirsinizsə, kanala abunə olub, videoya bəyənməyi unutmayın. Bu videoya 18 like qoyacağım. Sağ olun, salamat qalın. Bütün bu hədiyələrə görə dostlarıma təşəkkür edirəm.